Dünyada hər il kiber cinayətkarlıq yolu ilə 8 trilyon dollarlıq sosial-iqtisadi cinayətlər baş verir. Bakıda Yaşıl Dünya naminə həmrəli ilinə həsr olunan 3-cü Milli Kiber Təhlükəsi Forumunda bu barədə məlumat verilib. Kiber cinayətkarlığın miqyasına diqqət çəkilib. Kiber təhlükəsizlikdə sərhədlər yoxdur devizi ilə çağırılan forumda kiber təhlükəsizlik sahəsi üzrə yerli və xarici qurumlar, təşkilat və şirkətlərin təmsilçiləri, eləcə də mütəxəssislərin çıxışları dinlənilib. Tədbirdə 350-dən çox mütəxəssis iştirak edib. Bugünkü forumumuzda 15 ölkədən nümayəndələr iştirak edir. Çünki biz hesab edirik ki, kiber təhlükəsizlik ekosisteminin gücləndirilməsi yalnız əməkdaşlıq, digər ölkələrlə, tərəfdaş ölkələrlə əməkdaşlıq çərçivəsində təmin oluna bilər. Ona görə də bugünkü forumumuzun iki paneli regional və beynəlxalq əməkdaşlıq məsələlərini əhatə edəcəkdir. Belə ki, ilk panelimiz kritik informasiya infrastrukturunun təhlükəsizliyinə dair Türk dövlətləri təşkilatına üzv dövlətlərin təcrübəsi, digər əməkdaşlıqla bağlı panelimiz isə kiber təhlükəsizlik sahəsində beynəlxalq əməkdaşlıq paneli adlanır.